Bu sağ əl belə olmalı da, belə elə bir şey işləmir. Sudur qalır. Belə belə yoxladı, sizcə bildiniz ki, dəqiq xalasoydadır. Dibinə qədər muftuğa basırsınız. Bu əl skorsu belə təsəvvür edin. Bu skorsu. Baxın, oturdunuz. Bir dənə stiplerini. Boş dələ. Yoxladınız və... Deyən. Gülmüyor, xaç, axıra için baxın. Hansı maşın göstərim, zarafat edin. Niva, qaqa. Oturdunuz, ucu əgər muftadadsa... Əlim keydi, dartma. Stiplerini bastınız. Bu əl belə, bu belə olur. Sürdünüz, işsiz səs əsrə. Əsrə xorda. İki. Aha, əsas məsələ. Üçə kəsmək istəyirsiniz. Əsas, boşluqda göstər, boşluqda, havada göstər. Baba, üçə kəsmək istəyirsə, bir. Bir dənə belə, bu əl belə daha, bu dörd parmaq. Bir dənə, bol. Yox, o brad, o kobra. Əsas məqam var. Üçə kəsirdən də maytofana bir dənə xod versin. Yol üstü. Volume şişələr aşağıdır da hamısı. Yol üstü bir dənə volume orada yazılır. 66. Atırsınız 4-ə. 4-ə atanda baba bu əl avtomatik olaraq belə keçir skorsuna bala. İyi baba belə səs çabat. Və ən əsas Niva 5-ci skorsu. Bunu deyirəm durub dağılışım. Niva 5-ci skorsu. Bilənlər bilir ki, yox, keçir, Bardaçokun yanındadır. Sağ qapının yanındadır. Bardaçokun altında. Belə bir şey olur. Oje qabaqda bir nəfər oturmalı. Qabaqda bir nəfər oturmalı. Sən yanındakı o. Qabaqdakı kömək ki, ver bura mənə. Sən ötürürsən, o götürür gedir. Burada alqış gəlməliydi, oynanı qutarmalıydı.